Metronun Nərimanov stansiyasında 65-70 yaşlarında kişi sərnişin ehtiyatsızlıq etdiyindən stansiya yoluna düşüb. Qurumdan verilən məlumata görə Bakı metropoliteninin normativ tələblərinə uyğun olaraq dərhal yüksək gərginlik çıxarılıb. Təcili tibbi yardım dəvət olunub. Dispetçer mərkəzi müvafiq ehtiyat tədbirləri görərək Gənclik Nərimanov mənzili ilə hərəkət edən qatarın maşinistinə vəziyyətlə əlaqədar müvafiq təlimatı verib. Sərnişin stansiya yolundan çıxarılıb, ona ilkin yardım göstərilib. Zədə aldığı məlum olub. Təcili yardım personalı ilkin tibbi xidməti göstərdikdən sonra sərnişini aidiyyatı üzrə tibbi müəssisəsinə aparıb. Qatarlar arası interval pozuntusuna yol verilməyib.